Bu video onluq kəsirlərin bölünməsi haqqındadır. Bir nümunəyə nəzər salaq. 28 dam 1828 böl 0 dam %28 nəyə bərabərdir? Bu ədədləri adi bölmə ilə bölə bilərik. Burada əsas məsələ onluq kəsir işarəsini haraya yazacağımızı bilməkdir. Buradakı onluq kəsir işarəsini tam ədəd alınana qədər sağa köçürürük. 1 vahid, 2 vahid sağa keçiririk. Onluq kəsir işarəsi burada yazılır. Bu ədədə tətbiq etdiklərimizi bu ədədə də tətbiq etməliyik. Burada da onluq kəsir işarəsini 2 vahid sağa köçürməliyik. 1, 2. Onluq kəsir işarəsini burada və burada yazılır. Bunun tam ədəd olduğunu fərz edin. 28. Hər iki ədəddə onluq kəsir işarəsini müvafiq yerə köçürdükdən sonra alınan ifadəni adi formada bölməyə çalışaq. 2 böl 28 nəyə bərabərdir? Heç nə. 2 28-dən kiçikdir. 23 böl 28 nəyə bərabərdir? 0. Çünki 23 28-dən kiçikdir. Davam edərək. 238 böl 28 nəyə bərabərdir? Bu haqda bir qədər düşünək. 28 təxmini 30-a bərabərdir. 238 isə təxmini 240-a bərabərdir. 240-da 8 ədəd 30 var. Çünki 24 böl 3 bərabərdir 8. Odur ki, 238 böl 38 təxmini 28-ə bərabərdir. Bu dəqiq cavab deyil. Bəzi ədədləri yoxlaya bilərsiniz. 8 vur 8 bərabərdir 64. 8 vur 2 bərabərdir 16. Üstə gəl 2, 22. Çıxırıq, 14 alınır. Məncə doğru hesabladıq. Çünki 238-i 28-ə böləndə qalıqda 14 alınır. Bu ədəd 28-dən kiçikdir. 238-i 28-ə böldükdə alına biləcək mümkün ən böyük ədəd 8-dir. 2 aşağıya yazılır. Bölmə əməlinə adi qaydada davam edirik. 142-də neçə ədəd 28 var? Cavabı yeni təxmini yazmalıyıq. 28 təxmini 30-a bərabərdir. 30 vur 4 bərabərdir 120. Bunun da təxmini 4-ə bərabər olduğunu deyə bilərik. Yanlış da ola bilər. Gəlin yoxlayaq. 4 vur 8 bərabərdir 32. 4 vur 2 bərabərdir 8. Üstə gəl 3 bərabərdir 11. 2 çıx 2 bərabərdir 0. 4 çıx 1 bərabərdir 3. Cavab yanlışdır. Çünki alınan qalıq 28-dən böyük oldu. Daha biri 28 əlavə etməliyik. Yenidən hesablayaq. Cavabın doğruluğuna şübhə edirsinizsə, hər zaman cavabınızı yoxlayın. Əks halda misalı həlli yanlış olacaq. 4-ü burada silək. Yenidən hesablamalıyıq. Bu yazdıqlarımızı silək. Məncə cavabı kənarda yoxlayıb, daha sonra burada yazsam daha yaxşı olardı. Əvvələ qayıdırıq. Qismət 4-ə bərabər olduqda alınan qalıq böləndən daha böyük olur. Gəlin 5-i yoxlayaq. 5 vur 8 bərabərdir 40. 4 vur 2 bərabərdir 10. Üstə gəl 4 bərabərdir 14. 142 çıx 140 bərabərdir 2. Doğrudur. 2 28-dən kiçikdir. 5 doğru cavabdır. 8 aşağıya yazılır. 28 böl 28 1-ə bərabərdir. 1 vur 28 bərabərdir 28. Qalıq 0-dır. Cavab hazırdır. 2382 tam 10.8 böl 28 bərabərdir 85 tam 10.1 yaxud 23 tam 1828 böl 0 tam 128 bərabərdir 85 tam 10.1. Doğru cavabı tapdıq. Davam edə bilərik. Cavabın doğruluğunu yoxlayaq. 85 tam 10.1 vur 0 tam %28 təxmini 23-ə bərabərdir. 0 tam %28 təxmini 3-də 1-ə bərabərdir. Yəni 23 85-in təxmini 3-də 1 hissəsinə bərabərdir. Buradakı cavablar təxmini cavablardır. Başqa bir nümunəyə nəzər salaq. 43 tam %23 böl 3 tam 10.3. Bu 3-dür. Əvvəlcə onluq kəsir işarəsini köçürməliyik. Bunu bir vahid sağa köçürməliyik. Bunu da həmçinin. Onluq kəsir işarəsini burada yazırıq. Burada adi bölmə tətbiq edirik. 4-də 0 ədəd 33 var. 43-də 1 ədəd 33 var. Çox asandır. 1 vur 33 bərabərdir 33. Çıxırıq.
43 çıx 33 bərabərdir 10. 2 aşağıya gətirilir. 102-də neçə ədəd 33 var? Bunu təxmini hesablayırıq. 3 ədəd. 3 vur 33 bərabərdir 99. 102 çıx 99 nəyə bərabərdir? Asandır. 3-ə. 3 aşağıda yazılır. 33 böl 33 bərabərdir 1. 1 vur 33 bərabərdir 33. 0. 43 tam %23 böl 3 tam 13 bərabərdir 13 tam 11. Başqa bir nümunəyə nəzər salaq. 0 tam 10.3350 böl 2 tam 15 nəyə bərabərdir? Onluq kəsir işarələrini yerinə dəyişirik. Onluq kəsir işarəsini bir vahid sağa köçürürük. 3-də neçə ədəd 25 var? 0. İstəsəniz buraya 0 yaza bilərsiniz. 33-də neçə ədəd 25 var? 1 ədəd. 1 vur 25 bərabərdir 25. 33 çıx 25 bərabərdir 8. 5 aşağıda yazılır. 85-də neçə 25 var? 25 vur 3 bərabərdir 75. 3 dəfə. 3 vur 25 75-ə bərabərdir. 85 çıx 75 bərabərdir 10. 0 aşağıda yazılır. Burada 5-i aşağıya yazmışdıq. 100 böl 25 bərabərdir 4. Deməli, 0-dan 10.000-də 3.350 böl 2-dan 10.5 bərabərdir 0-dan 1.134.